Azərbaycan istehsalı olan silahlar. Onlarla tanışlığım yalnız qısa fraqmentlərdən ibarət edib. Günədək jurnalist tayıdım mən bu məxfi arxiv sənədlərinə daxil olmaq imkanını ilk dəfə ayın iz qazandı. Azərbaycan cəbbəxanasının üzərindəki örtüyü icazə verilənə qədər az dolsa qaldırmaqa çalışacağıq və budur. Ölmədik bu gündə gördük. Ətrafa boylandıqca ağla gələn bir fikir budur. Bört bir yanda Azərbaycan səs olan islahçılar sursa, hərbi sənaye müəssəsləri yaradan azərbaycanlılar. O azərbaycanlılar ki, cəmi 100 il bundan əvvəl çar rusiyası tərəfindən məqsədlə şəkildə hərb hərbi sənayetdən buraşılmır, hərbi sənayədən uzaq saxlanılırdı. O azərbaycanlılar ki, cümhuriyyət dövründə hərbi sənayesini qurmağa cəhd etdi, amma Sovet işğalı buna icazə vermədi. O, Azərbaycanlılar ki, 1970-ci ilə qədər cəmi 4 müdafiə təyinatlı zavoddan malik olsa da, bu zavodların yalnız adı un idi. Hissəsal etdiyi məhdud sayda ənnam tamam hərbi sursatlar isə başqa ölkələrə. Ordan SSR-in ümici zəbəxanasından göndərilirdi. İlk Azərbaycanın hərbi sənaye kompleksinin öz dili isə 20-ci əsrin 70-ci illərindən sonra qoyulur. Bakıda, Sumqayıt, Gəncə və digər şəhərlərdə müdafiə təhinatlı elmi və istehsalat müəssisələri yaradılır. Amma 1982-ci ildən sonra, yəni Heydər Əliyevin Bakını tərk edib Moskva rəhbərliyə getməsindən sonra bu sahədə geriləmələr başlayır. 1987-93-cü illərdə bu zavodların çoxu fəaliyyətini dayandırır, avadanlıqları dağıdılır. Nəticə özünün müstəqilliyimizin ilk illərində I Qarabağ müharibəsini göstərir. Cəbhədə silah sursa çatışmır. Bu dövr üçün ordunun malik olduğu köhnəmənasız sərbitehnika savaş meydanında yolu yarımçıq qoyur, itkiləri artırır, türklükdə ölkənin müdafiə qabiliyyətini zəiflədirdi əvəzində hərbi sənayesi iflic vəziyyətində olan ölkənin silah sursaq hərbi texniki istiqamətində xarici dövlətlərdən asılılığı güclənirdi. Effektiv işləməyən bu yol iqtisadiatı çökdürür, yeni ərazi və canlı qüvvətkilərinə revaç verirdi. Ölkə daxilində yalnız 16 dilləli qrad qrupu yığılırdı ki, onun da nişangahı yox idi. Təbabət ödənilmirdi. Bu çevnə avtomatı atırsan, iynəsi içindən pistonla Çilizlən bir yerdə çıxıb gedir. Bax, bax, bax. Bir mağazina açsam çiliv dağı. Eləmi qaynalı yerlərə gedirik, canım, şadamı diri tuturlar. Bu da atmır. Ayındı bundan mən nə edeyim? Zəhafı qurban olumsa. He belə olmaz axı. Planasam etdim 2 dənəsini atmışıq partdan. Dünən gecədə ikisini atmışıq partdan, üçüncü partdır. 2-ci 60-lıq apartman, 3-cü 60-lıq 3-cü partiya. 60, part. Bir dənə asma yatırıram. Mən gedir Ermənistanla səfərə düşürəm. O massını or yatıram yolda. Çilənin təmin eləsin. Bizə heç kiminə yardım yalnız lazımdı, nə kömək lazımdı? Nəbilsə heç kəs vaxtı demədi. Amma bu həm də o Azərbaycanlılar idi ki, çox da oğlu olmayan keçmişdə İlk Sovet raketləri üçün bəlkə qatlaşdırılmış raket yanacaqları icad edir. İkinci Dünya müharibəsində tanklarda, aviasiyada yanacağın donmasının qarşısını almaq üçün ixtira etdiyi açqarlara görə 1-ci dərəcəli Stalin mükafatına layiq görülürdülər biləliklə Azərbaycan 1-ci Qarabağ müharibəsini qan, canı və torpağı bahası ilə yaşadı. Ərazilərinin 20% bu gün də işğal altındadır. Ermənistanın Azərbaycana qarşı təcavüzünün davam etdiyi şəraitdə ölkə hərbi sənaye kompleksini yenidən qurmaq haqqında düşünürdü. 2003-cü ildə hərbi sənaye kompleksinin inkişafı ilə bağlı dövlət proqramı qəbul olundu. Cəmi 2 il keçəcək ki, müdafiə sənayesi nazirliyinin yaradılması barədə qərar veriləcəkdi. Nazirlik yaradılan zaman Texnologiya və danlıqların əsas kommunikasiyaların 85 faizi yararsız vəziyyətdə idi. İndisə Azərbaycanda heç vaxt olmayan qədər 21 hərbi məhsul hərbi zavod fəaliyyət göstərir. 30 istehsal sahəsi yaradılıb. Bu isə tamamilə başqa səviyyədir. Azərbaycanda istehsal olunan müdafiə təyinatlı məhsulların çeşidləri 2006-cı ildə 55 idisə, 2007-ci ildə 313, 2008-ci ildə 300, 2009-cu ildə 350, 2010-cu ildə isə 413-ə çatır. Ümumilikdə Müdafiə Səhvlər Nazirliyində 598 çeşidli məhsul istehsal olunur ki, bunda cəmi 186 min 2 ədəd qalanları hərbi təyinatlıdır. qlav Azərbaycanın ilk milli atıcı silahı belə tanınır. Bu snayper tüfəngin istər mexaniki, istərsə də optik nişangahı 2 km məsafədəki hədəfi dəqiq nişanlamaqla darmadağınıdır. Onu yerinə yetirdiyi döyüş funksiyalarının çeşidi çox böyükdür. Hətta dənizdə ingil gəmlərlə də mübarizə aparmağa qadirdir. Çapı 14.5 mm olan bu tüfəngdə müxtəlif ölçülü zirehtələn yandırıcı, zirehtələn yandırıcı iz buraxan, ani təsirli yandırıcı gülləli patronlardan istifadə etmək mümkündür. Binanın sıx istə salçılarını heyran qoyan əfsanəvi İstiqlal snayper tüfəngi budur. Azərbaycan istehsalı olan bu snayper tüfəngi ilə Azərbaycan istehsalı olan patronlarla atılır. Yağmur Palçıq Qar və Tos səsində davamlı İstiqlal - -50 və müsbət 50 dərəcə temperaturlarda belə sərras atışa aparmağa qadirdir. Bu silah taktiki texniki xüsusiyyətlərinə görə həm də büskələrində, həm də NATO ordularının istifadə olan analoqlarını geridə qoyur. Bəcəcön demək kifayətdir ki, İstiqlal dünyada məşhur. Bu bazarda çoxdan rəqib tanımayan Cənubi Afrika Respublikasının istehsalı olan MTB-14.5 xeyli üstünlüyəyə malikdir. Azərbaycanın ilk millətçi silahı olan İstiqlaş Nayp bir fənngili yeni versiyası hazırlanıb. Onun çapı 12.17 mm-dir. Əgər dəporlarımızla danışıqlar yolu ilə azad edə bilməsek, hərbi yolu qaçılmazdır. Təbii, Müdafiə Sənayesi Nazirliyi bu tək bu gün yox Yaranlığı ilk gündən bu istiqamət övürüşlərini görür. Əgər ləri müharibə başlayarsa, Azərbaycan Müdafiə Sənayesi Nazirliyi ordumuzu və digər qoşun birləşmələrini bütün atıcı artilleriya silahları, döyüş sərfləri ilə ə, hərbi texnika ilə təmin etməyə qadirdir. Artıq Müdafiə Sənayesi Nazirliyinin müəssisələrində döyüş patronları da buraxılır. Bunun üçün bütün şərait yaradılır. Azərbaycan Silahlı Qüvvələrinin müxtəlif qoşun birləşmələri yerli istehsal olan milli patronlarla tam təmin olunacaq. Artıq bu patronların seriyalı istehsalına başlanılıb. İqtivağa başlanacağı təsdiqlədilsə, bu patronlar Azərbaycan torpaqlarının azad olunmasında istifadə olunacaq. Azərbaycan istehsal olan döyüş patronları yüksək keyfiyyətli və dözümlüyünə görə fərqlənir. Patronlar NATO standartlarına tam uyğundur. Yaxın gələcəkdə isə istehsal olunan məhsulların çeşidləri və sayı daha daxil olacaq. Bu məqsədlə kompleks işlər həyata keçirilir. Son texnologiya son maliyyətləri ilə əldə olunmuş ən yeni e, sürsat növləri istehsal olunur ki, bunlar da beynəlxalq standartlara cavab verir və demək olar ki, uzun müddət öz tarixi ilə, öz istehsalı ilə fəxr etmiş bəzi müəssəslərdən öz göstəricilərinə görə irəli getmişdir. İstifadə olunan bütün sərsatlar Azərbaycan ordusuna lazım olan başqa dövlətlərdən asılılığını tam aradan qaldırmış və Azərbaycan ordusuna Azərbaycan güc strukturlarının lazım olan bütün növ silah, sərsat istehsalını tam həyata keçirmişik. İstehsal etdiyimiz məlumatlardan